Gördüğünüz kimi dostlar bu motordan atılan hissedi. Yani Vupsnoy Collector deyilir. Bunu şkurka ile temizleme olmaz. Qəti qadağandı yani. Niye göre? Çünkü şkurka bunun bazı hisselerin aparabilir. Bazı hissesi hündür, bazı hissesi alçaq qala bilər. Ona göre de yani praqlatkanı koyarken tüstü, bu tüstü çıxan yerlerdi, yani bunlar. Bunlar tüstü çıxan yerlerdi. Yani bunlar düz oturmaz yerine. Ona göre de yani motor hava çeker ve düzgün işlemez. Ona göre ben bunu bu pasaparan şotka ile temizledim. Yani belə sürterek temizleyirsiniz. Ve belə yani düz olur. Daha sonra praqlatkanı koyup yerine oturtmak olar. Eləcə də bu karbüratorun altındakı yani Vupsnoy Collector deyilir ona, səhv eləmirəmsə. Onu da eyni qaydayla təmizləmək lazımdır. Birazdan onu da göstereceğim. Gördüyünüz kimi dostlar bu karbüratorun altındakı turbalardı. Yani bu bax belədir. Üst hissəsinə parça koymuşam ki içerisine toz filan düşməsin, təmiz qalsın. İndi bunu da mən pasaparan şotka ilə təmizləyəcəm. Bu formada və buralarını da belə təmizləyəcəm. Burada da germetika izləri var. Gördüyünüz kimi germetika vurublar və praqlatkanı oturdublar. Germetika da burada gördüyünüz kimi qalıb. Hal-hazırda aydın görsənir. Baxın, bu belədir. Buradan da su kanalı var. Bu isə su kanalıdır. Yəni soyutma sistemi buradan keçir, buradan gəlir. Belə. Bu tərəfdən də gəlir. Yəni bu soyutma sistemi üçündür. Su köynəyi də deyilir bəzən. Yəni səhv eləmirəmsə. Mən usta deyiləm, sadəcə həvəskar olaraq öz maşınımdır. Yəni söküb yıxıram bəzən, ona görə də yəni adlarını da bilməsəm də amma məlumatım var. Yəni ona görə üzürlü sayın. Belə. İndi bunu da təmizləyib sizə göstərəcəm. Və artıq gördüyünüz kimi şotka ilə təmizlədim. Baxın. Bu hissələrdə demək olar ki, heç bir maneə yoxdur. Yeri gəlmişkən onu da deyim ki, bu belə burada gördüyünüz bu əslində yaxşı şey deyil, amma əslində düz olmalıdır. Bu harasa dəyib, əzilib. Hə, ona görə əslində amma düz olmalıdır. Bu düppə düz olmalıdır. Bura germetika vuracağım ki, bunu da yəni itirsin bu əyrini. Bax belə. Karbürator təmiz olmasa da, yəni turbaların özü təmizdir. Karbüratoru da inşallah bir vaxt söküb gərək. Hələ ki bunu bilmirəm. Onu da öyrənib sökəcəm. Buraları çox təmizləmədim ki. Bu biraz uyğun deyil. Yəni kənarları dəyir yerə, sonra torpaq olur və yaxud da toz girir içinə. Ona görə təmizləmədim çox. Bax belə. Bu qədər. İndi bunu yavaş-yavaş yerinə yığacağım. Altında da bunu gəlmişkən göstərim. Probkalar var. Baxın. Gördüyünüz kimi bu probkalar
Su probkasıdır. Yani açıp değişmek olur onu. Müəyyən vaxtdan sonra o. Yani deformasiya uğrayır ona göre. Müəyyən vaxtdan sonra o deformasiya uğrayır. Onu açıp değişirlər. Bu kadar. Ağırdı. Təkərlə götürmək çətindir. Belə, değerli izleyiciler, indi bunu yavaş yavaş bir yerine yığaraq sizə göstereceğim. Ve ilk olarak bunu bağlayacağım. Bu suyun turbasıdır. Radiatora gedən, peçin radiatoruna gedən. Peçin radiatoruna gedən turbanı ilk olarak bağlamaq istəyirəm. Ve bu proqlatka kəsmişəm mən. Bu proqlatkanı təkər kamerindən kəsmişəm. Yəni normalde bu kağızdan olur. Digər proqlatkalar kimi. Ama mən bunu özüm məndə olmadığı üçün kamerdən düzəltdim. Ve belə formada olur proqlatkada. Ve bunu buradan belə gördüyünüz kimi boltun yerləridir. Bu boltun yerləridir. Bu isə su keçən, yəni yerdir. Ona görə də bunu da belə açdım. Və belə. Buna da germetika vuracağım. İndi germetikanı da sizə göstərəcəm. Əslində bu rezindir. Vurmasam da olar, amma yenə də işimi etibarlı tutmaq üçün vuracağım. Az miqdarda. Bu da germetikadır. Yəni bunu açıb buna az miqdarda vurub bağlayacağım. Belə. Və belə. Artıq germetikanı hər iki tərəfinə vurmuşam. Belə. Germetika su keçən yerdən yəni çox vurmaq olmaz. Yəni su keçən yerə o sıxarkən, bağlayarkən o kənarlarına ilişə bilər və su oradan zəif keçə bilər. Bu da nəticədə maşının qızdırmağına səbəb ola bilər. Ona görə də bu belə bir nazik bir formada kənarlarına, yəni hər iki üzünə germetikanı vurdum. Belə. Sonra daha sonra isə turba buna keçərək hər iki tərəfdən boltla bağlanıb sıxılacaq. Rezindən kəsdiyim proqlatka effekt vermədiyi üçün sıxdıqda kənarlara doğru çıxdı rezin. Düşündüm ki, bu içərdən su kanalını da tuta bilər. Ona görə də kardondan, yəni qutu kardonundan proqlatka düzəltdim. Onun təbii ki, bir qatını, yəni A4 kağızından da ola bilər proqlatka. Yəni normalde elə kağızdan olur. Məsələn, bura kağızdan proqlatka alma proqlatka, yəni aldım, qoşdum. Yəni eyni görüntünü yaradır. Gördüyünüz kimi burada da germetika görsənir. Bu kənarlarından biraz yağ tutduğu üçün aydın görünmür. Burada ama yani normalde elə kağızdan olur. Mən də kağızdan proqlatka kəstim. Normal ölçüdə, yani bunun ölçüsündə. Ha, belə. Yani indi su damacaq, dammayacaq, ama çox güman ki dammayacaq. Çünki sıxarkən germetika kənarlara doğru yani çıxdı. Çox güman ki su dammayacaq. Yani efektif bir vasitədir olmayanlara təbii ki. Mahiyyəti bir şey deyil, ama dükkan uzaq olduğu üçün, yani maşını da söktüyüm üçün gedib ala bilmədim. Belə. Ona göre de məcburiyyətdən kardondan kəsib proqlatka düzəltdim. Nəticəsini sizə deyəcəm. Və artıq peçin, yani bu iki dənə gördüyünüz peçin radiatorudur. Yani onun şlanglarıdır. Onu
Xamut vasitəsilə sıxıb bərkitdim. Növbəti aşamada isə statyoru qoşacağam, yəni asan da olsun deyə. Çünki statyoru qoşmaq biraz düzdür. Yəni bunlar çıxmadan da statyoru açıb qoşmaq olur, amma yenə də mən yəni ikinci olaraq bunu qoşacağam. Daha sonra isə karbürator və altındakı yəni tüstü çıxan turbaları qoşacağam və bunun içindəki təbii ki bunu unutmaq olmaz. Burada qoyduğum bu yəni içərisinə toz keçməsin deyə gördüyünüz kimi burada nə qədər toz var. Yəni bu toz keçməsin deyə içəri ona görə bu əskiləri qoymuşam ora. Onları çıxardıb daha sonra praqlatka, buların praqlatkasını qoyub bərkidəcəm. Statyoru da yerinə bərkitdik və buradakı bu boltu açdım ki, motoru kənara eləyərkən, yəni qoşa turba keçərkən mane olur. Ona görə də bunu açdım ki, bunu danqratla o tərəfə eləyəndə bu çat yerindən oynamasında, yəni ki, klei qopub eləyər. Ona görə bunu açdım. İndi qoşa turbanı qoşandan sonra bunu bərkidəcəm. Karbüratorun bu hissəsində setka olur. Bax, görürsünüz, bax. Bunun içi doludur. İndi mən onu təmizləyəcəm. Və burada bir dənə setka var. Filtr, daha doğrusu filtri desək daha düzgün olar. Bu setka tutulan zaman benzin yəni getmir və maşın xoda düşmür. Baxın, gördüyünüz kimi burada. Tutulub biraz. Yəni çox yox, biraz tutulub. Onu təmizləyib təzədən yerinə bağlayacağam. Daha sonra filtri bağlayandan sonra bu üstdəki, yəni üstdəki bu pusknoy kollektor deyilir. Yəni onu bağlayacağam, praqlatkanı qoyacağam və daha sonra bu əskiləri çıxardıb praqlatkanı qoyub bağlayacağam. Bunu açıqcan nasosla buradan hava vurdum və buradakı yəni, ola bilər ki, iğnələri tutula bilər və bunu bağlayandan da sonra, gördüyünüz kimi, baxın, bunu bağlayandan sonra yenidən nasosla vuracağım ki, qoy, ola bilər ki, tutuq yerləri olar, ona görə də təmizlənməyinə görə yəni, nasos vurub təmizləyəcəm. Yuxarı hissədə iğnələri olur. Buradan hava vuracağım ki, buradan gəlsin, iğnələrdən çıxsın. Yəni, hava. Bu boltlar mane olduğu üçün bu boltları Lagonda ilə kəsdim ki, mane olmasın sonra. Çünki İki qoşa turbanı qoşandan sonra bunu bağlamaq çətin olacaqdı ona görə. Bunu əvvəl açmışdım, amma indi bağlayacağam bunu. Və bu, bunları açıb, qoşa turbanı keçirdib bağlayacağam. Yəqin ki, asan keçər, bayaq kimi çətin olmaz.